Hürmetli Kurban Bey, hürmetli Azerferdim ailesi. Ben 21. 9. ay Azerferdim'e 2 dakika 12 saniyelik bir çıkış göndermiştim. Azerferdim Demliyor, Kontak Şebeke Reisi Mehmetov Allah Veren tarafından haklarım, hukuklarım tapdalanması barədə, əməklərin mənimsənim barədə müraciət etmişdim. Bu haqda mən dəfələrlə müraciət etmişəm rəsmi orqanlara, Azərbaycan Respublikası Prokurorluğuna, Baş Prokurorluğuna, Prezident Aparatına 6-7 dəfə, Daxili İşlər Nazirinə 10-11 dəfə müraciət olunub. Araşdırılması üçün göndərilir Şabran rayon polis idarəsinə. Baş təhqiqatçı İsmaila həvalə olunur. O da bu prosesin qarşısını alır. Yəni, Məmmədov Allah verən mənim övladlarımın, özümün başını kəsməyinə hədələyir. Keçən müraciətimdən sonra Azərbaycan Dəmiryol İnfrastrukturun insan resurslarının rəisi Vüsal müəllim, Azərbaycan Dəmiryolunun infrastrukturun rəisi Tural Məmmədovun başçılığı altında bizim baş idarənin rəisi Salavat Əhədov və kollektiv heyət tərəfindən 15 oktyabrda Kontak Şəbəkə rayonunda tədbir yığıncaq oldu. Yığıncaq vaxtında çox yalvardılar, yaxardılar, xahiş elədilər ki, bir daha belə olmayacaq. Hətta Məmmədov Allah mənə ağlayıb yalvardı ki, belə bir şey olmayacaq. Mən də dedim bu şərtlə ki, mənim əmək haqqım kəsilməsin və mənə sənəd təqdim edin. Rəsmi sənəd ki, bir daha olmayacaq. Bu da ona görə ki, dəfələrlə təkrarlanıb bu hal. Və mən onlardan rəsmi sənəd istədim ki, yazsın, versin qol çəksinin altından ki, bir daha belə hallar baş verməyəcək. Razılaşdılar. İclasın axırında Tural Məmmədov müavini, Rauf Məmmədov məndən də dedi ki, sən də onun bağışlanması haqqında ərzə yaz. Dedim, bu şərtlə ki, ərzəni gətirin, qoyun. Mənə ərzəni təhdid edir, yazdırır ki, sən yaz, sonra biz verəcək onu sənə. Təhdid edib mənə aldatmaq istəyir ki, yazım ki, heç bir şikayətim yoxdur. Və mən çıxdım, ərzəni yazmadım. Sonra mənə 2 gündən sonra Vüsal tərəfindən mesaj göndərildi ki, bəs niyə işə çıxmırsan? Dedim, mən sizdən zamanət istədim. Mənə xahiş edirəm, ofiska verin. Neçə ildə ofiskam da mənim sənilir. Nə ofiskam verilir, nə, yəni mən sizə göndərəcəm, bu rəsmi sənədləri göstərirəm. Burada əmək haqqlarının hesablanması kağıtlardır, mən də var bunlar. Ay olur ki, 250 manata yaxın mənim əmək haqqım mənim sənilir. Bunlar nə Azərbaycan Dövlət Dəmiryolu, nə Baş Prokurorluqda, nə Daxili İşlər Nazirliyində, nə hüququ olan bütün orqanlara, prezident aparatına kimi müraciət eləmişəm. 27-si İsmail baş təhqiqatçı məni polis şöbəsinə dəvət edib. Məsələni araşdırmaq əvəzinə. Mənə deyir ki, sən kimlərə müraciət eləmişsən? İmmunoy olan adlarını ver mənə. Mən də deyirəm, sən məsələni araşdır. Mən kimə müraciət etməyim sənə üçün önəmli deyil. Sən öz işi araşdır. Mən sənə onda da müraciət eləmişdim, məndən bir qoç istədin. Özü də etiraf elədi ki, bəli. Dedim, mənim övladlarımı, özümü ölümlə hədələyir. Mən də onları işdən çıxartmışam qorxudan. Uşaqları gətirmişəm bura. Mənə cavabı nə olsa yaxşıdır. Kimdə adam öldürən? Dedim, nətər bu öldürənləri kim öldürür? Gəlik ölüm olsun. Sonra siz gəlib araşdırasınız, mən öləndən sonra neyə mi gəlikdir ki, araşdırma? Ha, izahat yaz ki, onu da heç nə istəmirəm. Dedim, mən sizə nə izahat verirəm, nə demə? Daxili İşlər Nazirinə inanmıram. Yəni ki, sizin apardığı işə görə
Mən inanmıram. 11 dəfə məktub gəlib, müraciət gəlib ora. Nə baxılmır, nə də cavablandırılmır. Deyirəm, baxılan işlərin cavablarım 2 ildir, 3 ildir baş prokurorluqdan, oradan məktublar gəlib prezident apadın, niyə araşdırmırsan? Yəni, heç bir əhəmiyyət vermir. İnanın ki, iclasda hansı ki, fevral ayın 8-i Məhəmmədov Allah verən gərginlik altına düşmüşdü. Mən onu ölümünə xilas etdiyim halda bu da gizlətilir. Bu, heç bir yerdə məlumat verilmədi. Azərbaycan Dəmiryolunda hansı ki, bu telegram verilməlidir, verilmədi. Mən onu xilas elədiyim halda Əhədov Salavat birbaşa iclasda dedi ki, Allah verən, mən sənə dedim ki, onu şərcəyə ki, göyə mən maşinistəm. Ekstrana tormuz vermirsən, verib qəhrəmanov, sən də ona görə yıxılmısan. Ona görə də həqiqətən iclasdan partisi insan resursu Tural Məmmədov onu iclasdan qovdu, Əhədov Salavatı. Ancaq sonra nəticəsi nədir? Heç nə. Mən də qorxudan işə gedə bilmirəm, mənim nə əmək haqqım verilir 3 aydır, nə də məsələ həllini tapır. Mən 16 yaşından belə kimi canımı qoymuşam, 3 övladım, yəni ki, mən ali təhsil, değil mi? Əlimin əməyinə onlara təhsil vermişəm. Bakı Dövlət Universitetində oxuyublar. Hal-hazırda oğlum 2 məktəb oxuyur. Yəni 3 aydır mən əmək haqqım verirlər, nə məzuniyyətmi verirlər, nə də bir tədbir görürlər. Xahiş edirəm. Yəni, mümkün olsa daha izahlı olmaq üçün əlavə mənə vaxt da verərdiniz. Yəni, orada sorğulu, mən dəqiqliyinə göstərərdim o sənədləri ki, hansı vaxtda nə qədər mən əmək haqqım kəsilib. 50 kilometr rabitə nazirinin yerinə bizim 50 kilometr xətt çəkdik, kabel xətti. Bir qəfi vermədilər. Onun bunu yerinə işlədirlər. Daha indi orada fəhlələri qul yerinə işlədir, evində işlədir. Simendə olan adamlara simen yazmır, simendə olmayan adamlara simen yazır. Öz əl altıları işdə olmurlar. Yəni, mən dəfələrlə faktor tutmuşam. Yeznəsi Məmməd o minbər. Orada qonşusu var, Bayramov Şamil. Heç vaxt işdə olmuyor simen alır. Yəni, burada bir başqası da var, burada mən göstərim sizə rəsmi sənəddir. Abdullayev İlkin Cəbbaroğlu. Yəni, adı gedib bizdə, özü yox. Evinə qanunsuz dövlət idarəsindən 3 faiz xət, nə bilim, su, mənimsəmələr hədsiz dərəcədədir. Ancaq mənim əmək haqqımı da mənimsəyirlər. Niyə görə? Mənə artıq mükafat vermirsən, mənə bir qəpik vermirsən. Deyirəm, niyə kəsirsən? Paş paltarlarımız mənimsənilir. Fəhlə paltar nədir? Ölü pulu. Yəni, hüzün olanda, yəni mənim 3 ardıcıl atam, bacım, anam rəhmətə getdi. Nə bir qəpik pul veriblər. Hətta hüzür günü məni işə məcbur 2 saat qabaq. Hansı ki, 3 iş günü məni ödənilməlidir işdən azad olmaq şərtinə. Onlar belə mənimsənilir. Bilmirəm, bu respublikada dərdimizi kimə deyək? Mən miqrasiya xidmətinə müraciət eləmişəm. Vətəndaşlıqdan imtina etsin. Hət bunu bilirəm. Oldu, çox sağ olun, minnətdaram.